Yaxın vaxtlarda ipoteka və kredit zəmanət fondunun kirayə mənzil fonduna yeni mənzillər əlavə olacaq. Bu barədə fondun mətbuat katibi Yeganə Ramazanova məlumat verib. O yeni mənzillərin paytaxtın Nizami rayonunda Babək prospektində və Binəqədi rayonunda 9-cu mikrorayonda yerləşən binalardan alınacağını və vətəndaşlara təklif ediləcəyini deyir. Babək prospektində yerləşən mənzillərin 1 kvadrat metrinin dəyəri 1350 manat, 9-cu mikrorayondan təklif olunan kirayə mənzillərin 1 kvadrat metrinin dəyəri isə 1380 manatdır. Bugünə dək 380 kirayə mənzil rəsmiləşdirilərək vətəndaşlara təhvil verilib. Təhvil verilən mənzillər istisna olmaqla hazırda kirayə mənzil fondunda 603 mənzil var. Yeni komplekslər üzrə ilkin mərhələdə vətəndaşlara 9-cu mikrorayon ərazisindən 52, Babək prospektində yerləşən kompleksdən 142 mənzil olmaqla ümumilikdə 194 mənzil təklif olunacaq. Bir daha bildiririk ki, fond tərəfindən satmaq öhdəliyi ilə kirayə təklif edilən mənzillər vətəndaşların istirahəti üçün geniş həyətyanı sahəyə malikdir. Burada sakinlərin asudə vaxtlarını səmərəli keçirmələri üçün yüksək standartlara cavab verən zəruri şərait mövcuddur. Yaşayış sahələri əsas infrastruktur obyektlərə yaxın komplekslərdən seçilməklə, bütün mənzillər yeni və müasir tikinti materiallarından istifadə olunmaqla təmir olunaraq, kombi isitmə sistemi, su, qaz, elektrik sayğacları ilə təchiz olunub, mülkiyyət hüquqları isə dövlət qeydiyyatına alınıb. Hazırda fondun balansında 983 mənzil var. Kirayə müddətində bütün mənzillər fond tərəfindən tam sığortalanır.